Mən hər gün 10 manat taksiyə verirəm. Aksakallı Mehriban xanım direktor hardadır? Kanalımıza müraciət edən şikayetçi Səbinə Amaxanova bildirir ki, o, övladlarını evin yanında yerləşən məktəbə göndərə bilmir. Səbəb isə məktəb rəhbərliyinin uşaqları qeydiyyata salmaq istəməməsidir. Şikayetçi əlavə edir ki, rəhbərlik qeydiyyat üçün hər uşağa 200 manat pul istəyir. Onun isə bunu ödəməyə maddi imkanı çatmır. Şikayetçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona yardım edilməsini xahiş edir. Mən aprelin onu gəlmişəm bura. Uşaqlara görə. Dedim ki, uşaqlar burada propiskada, mən də burada propiskadayım. İstəyirəm uşaqları bura qoymaq. Mehriban xanım mənə dedi ki, yer yoxdur. O necə ola bilər ki, məktəb üçün, misal üçün, elektron formasında seçim olmuşdu aprelin 27-si. Ayın 10-u mənə ucə deyiblər ki, yer yoxdur. O necə ola bilər? Ona görə mən getdim, maraqlandım, burada mamaşalar soruşmuşam. Onlar deyirlər ki, bir uşağa 200 manat xanım istəyir. Məndə belə pul yoxdur 200 manat, məndə 2 dənə uşaq var. Ona görə 400 manat mən verməliyəm. Niyə görə mənim uşaqları indi 68 məktəbə gedirlər? Yol da uzaqdır, o Romanıda yerləşir bu məktəb. Mənim də propiska buradadır. Ona görə şikayət edirəm ki, mənim uşaqları götürsün bu məktəb. Bəli, mən gəlirəm bura, misal üçün deyirlər direktor yoxdur. Ancaq bir dəfə, aprelin 10-u direktor özün çıxdı bura çölə, mənə dedi, yer yoxdur, yer yoxdur. Amma məktəbin seçim oldu aprelin 27-si, o necə ola bilər, mən bilmirəm. Direktor hardan bilir, o təhsil nəzirliyi həll edir misal üçün belə problemlər. Amma direktor yox, direktor hardan əvvəlcə bilir, yer var yoxsa yoxdur. Mən hər gün 10 manat taksiyə verirəm, hər gün. Mənim maaşda 15 manat, mən qabiyan işləyirəm qafıda. 15 manat, 10 manat mən verirəm taksiyə, 5 manat mənim cibinə qalır. Mənim cibinə deyəndə mən heç produkt da alma bilmirəm. Mən soruşmuşam, maraqlandım, deyiblər 200 manat bir uşaq. Məndə də 2 dənə uşaq, 400 manat lazımdır. Bu, ona görə mən, deyəsən ona görə mənim uşaqları götürmədilər, pul istəyirlər. Plus da ki, mənim uşaqlar bu yolu düzə bilmirlər. Həstələnirlər, immunitet zəifləyir, çünki yolda qusurlar, tez dururlar, yemək yemirlər, zavtırk yemirlər. Mənim uşaqları qəbul eləsinlər bu məktəbə. Məktəb nömrə 81, 81 məktəb.